Sual verilir ki futbolcu olmak günahtı. Yani elbette insan özünü haramlardan koruyarsa, yani bu hansı oyun olursa olsun ona aitti. Hansı oyun olursa olsun, ister futbol, ister basketbol, ister hansı başka oyun olursa olsun, madem ki insan haramlardan özünü koruyor, xüsusən də ki futbolda, övrət yerinin açıq olmasından, qumardan uzaq olur, futbolda qumar da olur, bəli, haramlardan çəkinir, namazlarını vaxtında qılır, bu oyun onu vacibləri tərk etməyə, belə deyək ki, məruz etmirsə, vaciblərinin tərk etməsinə səbəb olmursa, yəni bunda bir günah yoxdur. Bunda bir günah yoxdur. Və həmçinin də ki, insan bilməlidir ki, bəzən görsən ki, bəzi insanlar bütün həyatını belə şeyə ayırır. Amma dini məsələlərə gəldikdə, yəni bunda zəifdirlər. Və yaxud da ki, dini məsələlərə öyrənmək istəmirlər. Və yaxud da ki, Quran-ı Kərimi öyrənmək istəmirlər. Bu artıq əlbəttə ki, yəni insanın naqisliyindəndir. İnsan buna diqqət yetirməlidir. Və bilməlidir ki, onun dini, onun imanı hər şeydən üstündür. Və ona fayda verəcək, ona bu dünyasında götürdüyü, onunla qalacaq şey onun imanıdır, salih əməlləridir. Bəli, ola bilər, müsəlman futbol oynasın, dediyim kimi. Madam ki, fərzlərini qoruyur, vaciblərini tərk eləmir, madam ki, haramlardan uzaqdır və bu şeylərdən özünü qoruyarsa, inşallah ki, haramdan özünü qorumuş olar. Və umuməndəki tövsiyədir ki, insan çalışmalıdır ki, vaxtını daha faydalı olan şeylərdən keçirsin.